Hörmətli kanal izləyicilərimiz, Xırdalan şəhərində yeni bir iki mərtəbəli evimiz çıxıb satışa. Kupçalıdır. Ev iki mərtəbə, dörd otaqdan ibarətdir. Qoşadaşdan tikilib. Mərtəbə arası monolit betondur. Qarşısında belə bir həyəti var, ağacı var. Həyətinə tam döşənib. Evdə hal-hazırda yaşayış var. Burada gördüyünüz qapıda kombi aparatı yerləşir. İndi evi sizə təqdim edəcəm. Ev 2 mərtəbə, 4 otaqdan ibarətdir. Ümumi sahəsi 140 kvadratdır. Birinci mərtəbədir. Kombi sistemi işləyir vəziyyətdə. Geniş zaldır birinci mərtəbədə. Ev hazır, təmirli. Burada mətbəxə yerləşir. Burada isə evin sam qovşağıdır, ayrı-ayrıdır. Çox genişdir, burada hamamdır. Burada ayaq yolusudur. İndi qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəni təqdim edəcəm sizə. İkinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə geniş bir yataq otağıdır. Və burada iki dənə uşaq otaqlarıdır. Ev kupçalıdır. Qiyməti 67 min manatdır. Burada dördüncü otaqdır. Mərtəbə arası monolit betondur. Bütün kommunal xətlər var. Su, qaz, işıq, kanalizasiya. Hər bir şey var. Ev qoşadaşdan tikilib. Özülü beton karkasdan tökülüb. Yəni yaşamaq üçün hər bir şərait var. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.